Bumpani, İtalyan məhsulları, Sultanı İsrail Mərkəzi, VIP Dental, Diplomat Kişi Geyimləri və Köklə Sazı Saz Evi təqdim edir. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri, Lider TV-də nə xoş bizə ki, çağırılmamış evlərinizin qonağıyıq. Ölkənin, teleməkanın ən reytingli qalmaqalsız, gözəl, samballı bir verişidir. Çünki bizim hər zaman verişimizdə sənətdən danışırıq, sənətkardan danışırıq, o digər verişdəki olduğu kimi, nəyəsə, bugün burada böyüklər var, ona görə demirəm. Biz çalışırıq ki, hər zaman verişimizdə gözəl sənətkarlarımız olsun, sənətçilər olsun və hər zaman çalışırıq ki, bir Enfi Production olaraqdan, bir Lider TV olaraqdan, bir Ustad oğlu, Aşıq Namiq olaraqdan hər zaman çalışıram ki, özümüzdən sonra sözün yaxşı mənasında bir iz bıraxaq, hər zaman çalışırıq ki, biz gənclərə dəstək olaq. Amma bugünkü bizim verişimiz, çox hürmətli Seyran xanım, çox böyük bir ustadımıza həsr olunacaq. Ümumiyyətcə, o aşıq çox böyük bir ustad aşığı idi. Elə bir səs, nə bilim, hər aşıqda olmur. Onun səsi qeyradı bir səs idi, onun oxuma tərzi. Ona bizim Gədəbəyimizin bülbülü deyərdilər. Elə bir gözəl səsli bir aşıq idi. Öz rəhmətlik də hər zaman oxuyanda... Amin. Hər zaman deyərdi ki, onun bir şah əsəri var idi, bir şeir deyirdi hər zaman. Bir çox şeirlər deyirdi, amma bu şeir onun şedevr, ən gözəl bir şah əsəri idi, belə deyərdim. Deyir, biz dünyadan gedər olduq. Qalanlara salam olsun. Bizim üçün xeyir dua qalanlara salam olsun. Bilməyənlər nə bilər bizi, bilənlərə salam olsun, şeir çoxdur. Axırda deyir ki, Yunis İmnə söylər sözü, yaş doludur iki gözü. Bilməyənlər nə bilər bizi, bilənlərə salam olsun. Bizim üçün xeyir dua, qılanlara salam olsun. Allah Aşıq Səyyad bənə bu rəhmət eləsin. Bugünkü verişimizi bizim çox hürmətli, dəyərli sənətkarımız, bizim elimizin, obamızın gözəl sənətkarı Şamın müəllim keçən dəfə bizim verişimizdə Aşıq Ədalət Dərdağlı verişə qonaq olan da biz efirdə yad etdik Aşıq Səyyadı və verişimizdən dərhal sonra bizim çox böyük sənətkarımız, hər kəs bilir ki, mən nəyə var, onu o formada danışaram. Şamın müəllim zəh vurmuşdu mənə, Şamın müəllimlə əlaqə saxladım, deyədi, bəs veriş, dedim, bəs Şamın müəllim, bəs nə, onun üçün bir gözəl veriş. Şamın müəllim dedi ki, bəs elə o verişdə Aşıq Ulduz xanım olsun, Aşıq Fərhad olsun və Busa müəllim olsun. Biz də dedim ki, mənim gözüm üstə, hər zaman biz böyükləri işləyirik, çünki Ulduz xanım, Şamın müəllim bizim çox böyük sənətkarımızdır. Nəinki Gədəbəyimizin, Azərbaycanımızın fəxridir, qaymaqlardır, gözəl sənətkarlarımızdır. İstədim ki, onlar da bir gün xatirələrindən danışsınlar. İlk öncə bizim əməkdar mədəniyyətçi, çox böyük sənətkarımız, ərəb zəngimiz, mən o xanımın xətini çox dünyaya qədər çox istəyirəm. Hamımızın əzizimizdir. Ulduz xanım sönməz. Xoş gəlmiş Ulduz xanım. Gözünüz aydın olsun. Allah sizləri var eləsin. Bilirəm ki, bu yaxınlarda da gözəl bir ziyafət oldu, gözəl bir məclis oldu. Allah xoşbəxt eləsin Sədaqət xanımı da və qardaşımızın, sizin balan oğlunuza da Allah gözəl toy nəsib eləsin. İnşallah biz sənətçilər də gələk orada iştirak edək. Gözünüz aydın olsun. Çox sağ olun. Bayramınız mübarək olsun. Çox sağ olun. Əvvəla icazə verib bizi bugün izləyənləri salamlayayım, bütün xalqımızı salamlayayım, qarşıdan Novruz gəlir, bayramı salamlayayım. Nəsə eşidə bilmirəm. Bəli, bəli, yox, gedir əzizim, səs gedir. Gözəl bayramlar xalqımıza qismət olsun. Göz aydınlığı verdiniz mənə, sizi də Allah xoşbəxt eləsin. Bütün subaylara gözəllik, toy qismət olsun. Və bugün çox sağ ol ki, sənə ay Namiq, minnətdaram ki, sən sənətin qeydinə qalırsan. Mənim başıma gəlib da, özüm bu sənətdə necə deyərlər, cəfalar, zülümlər çəkmişəm, gəlib bu məqama çatmışam. Sən də bu sənətin qeydinə qalırsan, bax, işıqlandırırsan sənətkarları. Çox sağ ol, çox minnətdaram. Qaldı ki, Aşıq Səyyad, Aşıq Səyyad Gədəbəyin bülbülü yox, Aşıq Səyyad. Sənət aləminin bülbülü. Bilirsiniz, bu
cür səsi ilahi hər adama vermir. Mən həmişə düşünürəm ki, Allahın xoş bir məqamında yaratdığı insana nəsə bir bəxşiş verir. Bax, indi mənim nə qədər tələbələrim var, sənin də var. İçində neçə səsi uşaq var? Biz sizin tələbənizik, mən də sizin tələbənizəm. Neçə uşaq var ki, səsi xoşuna gəlsin, səsli olsun? Çox az, çox az. Hamısı olasan, Rifedir, oxuyan çox az. Bu neçə illər ərzində mən bəlkə də 100-dən artıq tələbəm olub. Çünki mən 29 ildir bu il tədris eləyirəm aşıq sənətini. Özün də bilirsən, Respublikada texnikumlar səviyyəsində ilk olar. Bilməzdim, onu mən dəfələrcə verişimizə demişim. Yəni, onu demək istəyirəm ki, səsi Allah verir adama, istedadı Allah verir. Hər çatanız gəlib aşıq ola bilmir və yaxud müğənni ola bilmir ki, bu sayılıb seçilən Allahın bəndəsidir ki, ona nəsə ilahi bir gözəllik verir. Təşəkkür. Sənə çox təşəkkür eləyirəm ki, sən Aşıq Sayadı bugün yad eləyirsən. Biz bugün bu Aşıq Sayadın yaradılığından danışacaq. Mən çox danışmaq istəmirəm. Sözümün qalanını sonraya saxlayıram və sözü verirəm kimə? Bizim hamımızın, milyonların sevimlisi, bizim o kişinin, o gözəl sənətkarın, o bizim xalqın sevimlisi. Biri var ki, xalq artistisən, olursan xalq artistisən. Amma bir də var ki, xalqın sevimlisi olursan. Bu Şamoy Sayıb xalqın sevimlisidir. Bizim əzizimiz, el oğlumuz, dəyəri insan. Şamoy müəllim, xoş gəlmişsiniz. Xoş gördük. İkinci səfərli verişimizdə siz xoş gəlmişsiniz. Xoş gördük, hörmətli lider televiziyasının çox milyonlu tamaşaçıları. Namiq Fərhadoğlunun Xoş Ovqat proqramını sevən, seçən, izləyən, vaxtını səbirsizliklə gözləyən tamaşaçılar, izləyicilər, hər asılan səhəriniz xeyirli, hər gününüz uğurlu, hər axşamlarınız çal-çağırlı, toy-büsatlı olsun. Amin inşallah. Bu günləri Novruz bayramı ərəfəsində burada böyük şəxsiyyətlərlə bir yerdə, bir stolda əyləşib tamaşaçıları salamlamaq doğrudan mənim üçün də xoşdur. Belə bir gündə biraz ağır olsa da, 100 illər keçsə də səsi qulaqlardan getməyəcək Aşıq Sayadı xatırlamamaq o heç cürə mümkün deyil. O insanla mən dəfələrlə el şənliklərində, toylarda görüşmüşəm, tədbirlərdə görüşmüşəm, dövlət tədbirlərində çıxışlarını izləmişəm, onun rəngarəng zil şaqraq, məlahətli səsinə böyük heyranlıqla tamaşa eləmişəm. Doğrudan da and olsun Allaha, Ulduz xanım, Aşıq Fərhad, şair qardaşım Musa Ələkbərli, sarı tel dillənən kimi yadıma sayat düşür. Allah rəhmət eləsin. Çünki o pərdədə ki, onu o oxuyurdu, indi yoxdur, qulağıma dəymir o səs. İstəyir cavanlarda, istəyir orta yaş, istəyir klassiklərdə, yoxdur. Qulağıma dəymir. Sayad bir dəni idi. Mən Aşıq Sayadla bir dəfə bir el şənliyində, demək, heç yadımdan çıxmaz Aşıq Fərhad. Demək, Allah qəni-qəni rəhmət eləsin Dədə Şəmşirə. Amin. Mən Dədə Şəmşirin nəvəsinin toyunu aparırdım. Şəhrər müəllimi. Bəli, salamlayıram. Allah sağ olun. Qəmbər müəllimi, Zabit müəllimi, Şəhrər müəllimi. Salamlayıram. Bəli, onun məclisi idi. Qəmbər müəllim məxsusi olaraq o toy üçün Gədəbəydən Aşıq Sayadı dəvət eləmişdi və möhtəbər insanların qarşısında çıxış eləyirdi. Oradan bir yoldaşlardan biri dedi ki, Sayad, bizə bir yaxşı klassik hava oxu. Elə həmən cavab verdi ki, müəllim dedi, nə oxuyum, nə desən qız oxuyaram. Bir yoldaşlardan biri qayıtdı ki, bir dilqəmi oxu. Dədə Şəmşirin sözlərindən. Sizi inandırıram ki, Ulduz xanım, bir dilqəmi oxudu. Bir dilqəmi oxudu. Hələ də qulaqlarımdadır. Hələ də qulaqlarımdadır. O qədər alqış elə bildim ki, Azərbaycan Dövlət Filarmoniyasında Gədəbəy Xalq Aşıqlar Ansamblının çıxışıdır. Sayad oxuyur və cəmaat əl çalır. Bax, belə bir vəziyyət yaramışdı. Ona o qədər ərməğan elədilər. Valla, deyiləsi deyək. Ha, mən heç vaxt yadımdan çıxarda bilmirəm. Qəbrin onunla da olsun, Sayad qardaşımın. Çox zarafatçıl, çox şən və həm də çox ciddi bir insan idi. Heç vaxt yaddan çıxmayacaq. Sayad qardaşımın,
qəbri nurla dolsun. Amin. Allah rəhmət eləsin. Aşıq Səyyad bizim köklü saz burada yarışmamız var idi. Bir neçə dəfə rəhmətli nə xoş. Mən əslində birdən bəzi halda deyirlər ki, namik insan var ki, üzr istəyirəm. Burun ucunu görə bilmir, amma sən çox uzaq görən bir insansan. Mən sizin yanında böyüklərdən üzr istəyirəm. Mən rəhmətli onu da Aşıq Səyyadı da aşıq söhbət şikəstə söhbət. Onda çox gözəl böyük şeylər var idi və Aşıq İmamverdi. Bu üçün bu gözəl Allah İmamverdi əməklər mədəniyyətçisi, Allah İmamverdi əməkdə can sağlığı versin. O da ustad aşığımızdır, gözəl aşığımızdır. Onlar bizim verişimizdə bir neçə dəfə Köklə Saz evində müsif kürsündə əyləşdi və indi redaktorumuzdan xahiş edəcəm o hansı ki görüntülərdən bizə göstərə biləcəkmi ya yoxmu. Və Musa müəllim Musa Ələkbərli çox dəyərli bir insandır. İlyas Taflıqdan sonra mən deyərdim ki, bizim ən böyük Gədəbəyimizin dəyərli ziyalısı, nəinki Gədəbəyimizin, elə Azərbaycanımızın gözəl şairlərindən biridir. Xoş gəlmişsiniz Musa müəllim. Sağ olun, təşəkkür edirəm. Mən əvvəlcə bütün tamaşaçılarımızı salamlamaq istəyirəm. Onların qarşıdan gələcək Novruz bayramı mübarək olsun. Amin. Və Lider televiziyasının rəhbərliyinə və şəxsən sizə minnətdarlığımı bildirmək istəyirəm ki, Azərbaycanın çox görkəmli aşığı, könüllərdən heç vaxt xatirəsi, izi silinməyəcək Aşıq Səyyadı bugün anırıq. Aşıq Səyyadı mən lap uşaqlıq illərimdən tanıyırdım. Bir xatirəm var onunla bağlı. Deməli, rəhmətlik Polad Qasımov, Respublikamızın əməkdar jurnalisti idi, Kirpi jurnalının baş redaktoru idi, Allah ona rəhmət eləsin. Onun toyuydu, bizim kənddə, o mənim kəndçimdir, qohumumdur. Onun toyuydu. Atası ona, rəhmətli Müseyyib müəllim, 7 gün toy elədi, gecəli gündüzü 7 gün. Ay, məşəllə. Və o, deməli, o sovetliyin 7-8 kəndi o toyda iştirak eləyirdi. Orada rəhmətli Əlqulu kişi vardı, Ulduz xanım deyir, mənim əmimdir. Mən o kişinin vurğunuydum, onun qaval vurmağının vurğunuydum, oxumağının vurğunuydum. O toyu Əlqulu kişi aparırdı və Aşıq Səyyad cavan oğlan idi onda. Gərək ki, 1963-cü il idi, nə idi? Onda Aşıq Səyyadın haradasa 15-16 yaşı olardı. Aşıq Səyyad da burada iştirak eləyirdi. Deməli, Əlqulu kişi oxuyurdu, gözəl oxuyurdu. Oxularından sonra Səyyadı təqdim eləyirdi. Səyyad məclis hər gün dəyişirdi, məclisdə iştirak eləyənlər dəyişirdi. Səyyad rəhmətlik Şahid Cavadın Ay qız adın nədir? Ay çiçəkdərən şeyini oxuyurdu, onu qavalla oxuyurdu və Aşıq Səyyadın sazı da oradaydı. Həm müğənni kimi orada Aşıq Səyyad Herat oxuyurdu, Mənsur oxuyurdu. Aşıq Səyyad muğamlarımız da çox güzəl bilirdi. Namik müəllim, həm müğənni kimi orada boy göstərdi o toyda, həm də ki Aşıq kimi. Vaxt gəlirdi Aşıq kimi oxuyurdu, vaxt gəlirdi müğənni kimi oxuyurdu və o toy, rəhmətli Polad Qasımovun toyu və o 7-8 kəndin orada axışmağı, o ay qız adın nədir, ay çiçəkdərən şeirinlə xatirələr köçdü və mən deyərdim ki, Aşıq Səyyadın ilk uğuruydu. Sonra Aşıq Səyyad bütün Gədəbəyimizin bütün toylarında, şənliklərində iştirak eləyirdi. Sonra Aşıq İsfəndiyarla birləşdi. Aşıq İsfəndiyarla toylarda iştirak eləyirdi. Dönə-dönə onun oxlarına qulaq asmışam. Allah hər kisinə rəhmət eləsin. Bir xatirə də mənim üçün deməli, əzizdir. Biz 93-cü il idi, 94-cü il idi. Gədəbəydə cəbhə bölgəsində iştirak eləyirdi. Gedib əsgərlər qarşısında çıxış eləyirdi. Orada Aşıq Səyyadla, Aşıq İsfəndiyarla bir yerdə mən də çıxış eləmişdim. Və Namik müəllim, inandırım sizi, Aşıq Səyyadla, Aşıq İsfəndiyar o əsgərlərin qarşısında, rəhmətli Cahangir Rüstəmov da orada iştirak eləyirdi, komandir. Əsgərlərin qarşısında çıxış eləyəndə əsgərlər az qalırdı, belə buradan dikəlib döyüşə geçsinlər. Koroğlu havası, avacatı üstündə hər kisi deyişirdi, oxuyurdu. Və mən o zaman bunların bu təəssüratdan mən bir şeir yazmışdım. Koroğludan, oxu Koroğludan, oxu ay aşıq. Oxu yatanları oyad ay aşıq. Oyad yuxudan, vətən xilas olsun qara qorxudan. Bu yerdə qeyrətdir səni oxudan. Oxu Koroğludan, oxu ay aşıq. Bir aslana dönsün yurdun hər oğlu. Topla bu meydana igid ər oğlu, bu xalq haralayır səfərbər oğlu,
Oxu Koroğludan oxu, ay aşıq. Koroğlu atlanıb sənli belində. Qılınç yox, şimşəkdir indi əlində. Sazsız döyüş olmur Oğuz elində. Oxu Koroğludan oxu, ay aşıq. Bu haraydı, kişin ərtidir, səs deyil. Bunca belə göynəmişik, bəs deyil. Bu səs mənə qılınç kimi kəs deyil. Oxu Koroğludan oxu, ay aşıq. Soban bayatı ilə zilləndir səsi, sarı tel üstündə telləndir səsi, cəngi ilə düşmənə milləndir səsi, oxu Koroğludan oxu, ay aşıq. Məhəbbətin araz olsun, kür olsun, dağ çaytək, səsin daim kür olsun. Döyüş vaxtı, döyüş vaxtı saz, saz, döyüş vaxtı saz qılınçla bir olsun. Oxu Koroğludan oxu. Təşəkkür, təşəkkür əzizim, var olun. Mən sizin sözünüzü kəsmək məcburiyyətindəyəm. Çünki reklamların vaxtına girmişik. Buyur əzizim, buyur. Saz bizim könlümüz, saz ürəyimiz, olsun sağ canımız, saz ürəyimiz. Koroğlu yurdudur Gədəbəyimiz. Bax, oxu Koroğludan oxu, ay aşıq. Oxu Koroğludan. Heç bunu kəsmək olar. Mənə elə reklamla... gəlir ki, mənə elə gəlir ki. Can. Mənə elə gəlir ki. Aşıq Səyadı tanıyanların, Aşıq İsfəndəyləri tanıyanların, onun səsinə qulaq asanların, hamısının qulağında o Koroğlu, Koroğlu havaları səslənir. Təşəkkür, təşəkkür əzizim, var olun. Biraz vaxtdan qısa danışaq, çünki bizim səmərəli istifadə edək ki, çünki daha bizim gözəl sənətkarlarımızın ifasını değişmək lazımdır Musa müəllim qurban sizə. Ondan sonra ustadların, o Səyadla, rəhmətli Aşıq Səyadla, Aşıq İsfəndəyərin gözəl bir lentası var. Bizim redaktorumuz Zabir bəy onu inşallah reklamlardan sonra bizə göstərəcək, təqdim edəcək və sonra bizim... Gözəl sənətkarlarımızın və ustadımız Aşıq Fəyaratda, Aşıq Səyahat barəsində öz təəssüratlarını, xatirələrini danışacaq sizlərin. Reklamlar, reklamlardan sonra buradayıq. Əsr İtalyan məişət avadanlığına sahib olmaq istəyirsinizsə, Kompani mağazasına üzvdüm. Rəngarəng və retro stilli soyuducular. Super dizayna malik qaz plitələri. Əsr İtalyan sobaları. Sürətli yumaya malik paltar yuan maşınlar. Paslanmayan polad kranlar. Əsil İtalyan moykaları. Bütün bunlar yalnız Kompanidə. Sultan. Rahatlıq və istirahətin əvəzsiz ünvanı. Geniş, yaraşıqlı və komfortlu Sultan istirahət kompleksi sizi sultanlara layiq istirahətin keyfini çıxarmağa dəvət edir. Çəllək, quru buxar və türk istilik və qar otaqlarında bədəninizə təpər, ruhunuza dinclik gətirəcəksiniz. Geniş hovuzdan istifadə edib, ayaqlarınızı isti tası saxlayıb, pür rəngi çayın keyfini yaşayacaqsınız. Xoşanların məsud dəqiqələri, ruhunuzun dinclik tapacağı Sultana buyurun. Fitness salonda stres atın, VIP otaqda keyfinizin sultanı olun. Ünvan Çobanzadə küçəsi 15A. Telefonlar 012 520 1577 051 330 9001. Sultan. Dincəl və rahatlan. VIP Dental. Sağlam dişlərə sahib olmaq istəyənlərin seçimi. Sağlam dişlər, sağlam həyat deməkdir. Həkim stomatoloq, implantoloq Samir Alışov pasientləri qəbul etməkdədir. 2005-ci ildən fəaliyyət göstərən VIP Dental ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan Bakı şəhəri Nəsimi rayonu Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055 552 2223 012 440 3571. Diplomat kişi geyimləri mağazası. Yüksək zövqün və klassik tərzin ən uyğun məkanı. Aparıcı geyim markalarının təqdim etdiyi kostyumlar, köynəklər, ayaqqabılar, kəmərlər və daha nələr. İtaliya, Baccosa, Romano Botta, Bruno Bellini, Renzo Rinaldi, Mario Zell, Galavani, Berlucci, Daniel Tissu markalarından geyimi üçün diplomat olmaq lazımdır. Ünvan Nərmanov rayonu, Fətəli Xan Xoyski küçəsi 101A. Diplomat, elegant kişilərin seçimi.
Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Təşəkkür Xoşovqat ansamblı rəhbəri, bizim əziz dostumuz Nazim müəllim Aslanoğlu. Eşq olsun. Bax, bu gözəl ansamblı siz də gözəl el şənliklərinə dəvət etmək istəyirsəz, 050-322-48-28. Amma bir şərtlə mən siz keçsəz toya, pulunuzu almayacaqsınızsa. Belə. Burada çox gözəl sənətkarlarımız var. Bizim əməkdar mədəniyyətçisi, ərəb zəngimiz, xalqımızın sevimli ustadı. Mən deyərdim ki, Allah bu ustadlara can sağlığı versin. Amin, çox, amin. Çox azalıblar belə sənətkarlarımız. Allah sizlərə yüzlü ömür versin, mən deyərdim. Çünki vaxtında qiymət vermək lazımdır, vaxtında dəyər vermək lazımdır. Vaxtında bax, belə gözəl sənətkarlardan sağlığında qiymət verin insanlara. İndi mən istərdim ki, Ulduz xanım və Şamoy Sayev danışdı, bizim əzizimiz Musa müəllim danışdı. Aşıq Fərid, bir-iki kəlmə mənim ustadım. Siz də aşıq səyahətindən bilirəm ki, sağlığında çox dostu idiniz, gözəl sənətkar idi, bir-birinizin xətrini çox istəyirdiniz. İndi olmaz. Mən də xalqımızın Noruz bayramını təbrik edirəm. İnşallah azadlıq olsun, əmin-amanlıq olsun. Əlbəttə Aşıq Səyyad Azərbaycanın tanınmış sənətkarlarından idi, bəli. Səyyadla bizim Ceyran çölündə olub, konsertlərimiz olub, zəhmətkeşlər qarşısında o qədər konsertlərimiz olub və bir də Aşıq Səyyadla Allah rəhmət eləsin, İsfəndiyar Rüstəm 89-cu il idi, onun ad günü idi, məndə dəvət eləmişdi. İlk də fifirə çıxıram, düzü çəkinə-çəkinə çıxıram, ancaq maşallah, Namiq birinci də fifirə çıxanda heç elə bil ki, həmişə fifirə görmüşdü, vallaha, rəhəndə. Deməli, İndi çəkinə-çəkinə çıxıram ki, Allah rəhmət eləsin, Səyyad dedi qardaş, təsəvvürünə gətir, bircə sənsə bir də mənim, burada heç kəs yoxdur. Çıx oxu, doğrudan da elə gözəl səmimi insan idi, çox gözəl insan idi, Allah rəhmət eləsin. Doğrudan da Səyyad xalqımızın dəyərli insanı idi. O, Allah rəhmət eləsin, İmran belə bir şey, dəqiqəyə yox ehtibar, kim sabaha güman elər. Ölüm baxmır yaxşılara vaxt gələndə fərman elər. Göylərə ucalır elmi. Deyin bu sirri bilimi, mənə görsət o alimi bir əcələ dərmən eylər. Doğrudan da əcələ dərman yoxdur. Allah rəhmət eləsin, Səyyada canı sağ olsun. Allah sizləri qorusun, ustad, var olun. İndi çox hörmətli Seyran xanım, bizim bir hansı ki bir redaktorumuz, Abir bəy və qonaqlarımız bir diqqət monitora bir baxaq görək, bizim Aşıq Səyyadı bir xatırlayıq. Gəlsin, redaktorumuz ekranlara.
Aşıq budur, aşıq belə olar. Allah bunların hər ikisinə rəhmət eləsin. Aşıq, xalq aşıq, Gədəbə xalq aşığının sədri, mədəniyyət işçisi, çox hörmətli Aşıq İsfəndiyar Üstəmov və əməkdar mədəniyyət işçisi Səyyad Pənahov. Balabanda da Nizami dayıdı da, səhv etmirəm, ifə edirdi. Allah o kişiyə də can sağlığı versin. Bax, əziz tamaşaçılar, Aşıq Səyyad bax bu olub. Aşıq Səyyad çox böyük bir sənətkar olub. Baxmayaraq ki, efir məkanlarında o qədər də çıxmayıb, az dəvət ediblər, amma Aşıq Səyyadın inşallah onun lentaları, onun YouTube-da, nə bilim, çox izləyiciləri var. Çox İran, Turan, bütün hər yerdə Aşıq Səyyad Pənahovu çox sevirlər. Allah rəhmət eləsin. İndi isə bizim əzizimiz, çox dəyərli sənətkarımız. Mən istərdim ki, Ulduz xanım, Şamo müəllimdən, Şamo Sayevdən bir gözəl bir nəğmə işləyək. Belə deyək də, Namiq müəllim, bu gözəl ifadan sonra elə iki rəhmətliyin ifasında biz çox gözəl bir Göysə gülünü eşitdik. İndi mən də onların yaratmış olduqları bir havacat var, Göysə gözəlləməsi. Rəhmətlikdən soruşdum İsfəndiyar kişidən ki, İsfəndiyarəm, bəs bu havanın adını nə qoyaq? Dedə bala, istəyirsən Gədəbə gözəlləməsidir, istəyirsən İsfəndiyar gözəlləməsi. İndi o havanı biz... Profesör bizim el oğlumuz aşığımız gəlsin mahnımız Türkiyədə sağ olun. İlqar İmamverdiyev. Bəli, İlqar İmamverdiyevin köməkliyinlə zaps elədim. Mən onun lentə yazdım. Çox salamlayıram. Salamlayıq. Mənə çox köməkləri dəydi. Baş sarıt eləyək. Ondan sonra bu hava, bir neçə havacatı onun köməkliyinlə yazdım. İndi həmən havacat Gədəbə gözəlləməsini oxuyum. Böyük hörmətlə ustadlarımızı yad eləyək. Var olun Şabın müəllim, sizdən o gözəl onun nəğmə gəlsin. Gəlsin bu gözəl mahnı dostlar və tamaşaçılarımız da baxsın, feyzəb olsun.
Təşəkkür əzizimiz, gözəl insan Şamoy Sayev, gözəl sənətkarımız. Allah sizləri var eləsin. Mən, siz bizim nəinki Gədəbəyimizin, Azərbaycanımızın fəxrisiniz. Siz o qədər sizləri sevirlər ki, bizim tamaşaçılarımız, bayaqdan Ulduz xanım, inan ki, o qədər zəhlər var ki, hər kəs sizləri salamlayır, hər kəs sizlərə, mənə və Lider TV-yə təşəkkür edirlər ki, bizim o gözəl ustaz sənətkarımızı yad edirik. Bizim borcumuzdur. İndi mən istərdim ki, elə bizim dəyərimiz Aşıq Ulduz xanımla da gözəl bir el havası. El havası. Qaraçı havası. O hava Ulduz xanım, qurban sizə. İndiki sənətkarların heç biri o havanı oxumurlar. Buyurun. Bəlkə də cürət edə bilmirlər o mahnı oxumağa. Mən belə deyərdim. Siz onu o qədər gözəl ifa etmişsiniz ki, o qədər onu gözəl... O, siz o qaraçı havasını o qədər gözəl oxumuşsunuz ki, onu lentə almışsınız. Çox peşəkar, çox gözəl, çox yüksək səviyyədə. Ona görə bizim o nəsillər... Onun o qaraçı havanın dinləyicisi bu dəqiqə elə bil ki, arxa plana keçib. Amma klasikanı bilmədən, klasikanı ifa eləmədən başqa havalara keçmək cinayətdir. Gəlsin el havası.
Belə oxumaq mı olar, ay Allah, belə ifam olar. Bax, bax, Ulduz xanım, Allah Allah sizi qorusun. Mən sizi öpürəm, bağırma basıram. Bilirsiniz ki, mən sizin xətinizi o qədər çox istəyirəm ki, siz bizim aşıq sənətinin ərəb zəngisisiniz. Aşıq sənətinin ən böyük, ən pik zirvəsisiniz. Allah sizi qorusun. Allah sizin o səsinizi, sizi Azərbaycan incəsənətinə çox görməsin inşallah. Allah sizləri qorusun. Bu səs, bu oxumaq, bu avaz, elə bil ki, getdim Gədəbəyi, Gədəbəyimizin dağlarını, Lasını, Kəlbəcərimizi, Azərbaycanımızın o dilbər güşəsi olan o dağlarımızı gəzdik, ziyarət elədik, gəldik. Allah sizləri var eləsin. Mən bildiyimə görə siz aşıq rəhmətli Səyad əmi ilə siz uşaq vaxtı bir sinifdə oxumuşuq, bir kənddə dünyaya gəlmişik. Kərimli kəndində. Bəli, Gədəbəyin Kərimli kəndində. Salamıyorum o Kərimliləri, Gədəbəyin. Kərimli kəndini, bütün Gədəbəy rayonunun, bütün cəmaatının hamısını salamlayıram. Biz Səyadı itirməklə çox şey itirdik. Mən onun səsinin vurğunuydum. O mənim əmim Əliqulu kişinin şəirdə olub. Müəllim də danışdı. Onun şəirdə olub, mənim əmim çox gözəl zil səsli bir həmi muğamı oxuyurdu. Gözəl qaval çalırdı. Tarla, kamanla, həmi aşıq havaları, həmi muğamları gözəl oxuyurdu. Səyad da ondan bəhrələndi. Elə bilin ki, hər dəfə ona qulaq asanda elə bilirdim ki, əmim oxuyur, əmimə qulaq asıram. Səyadla biz bir sinifdə oxumuşuq. Elə dəcəli idi. O dağlarda indi rayon yerində malları otarırdıq, qoyunları çıxırdıq. Taxıl dizə çıxırdı, onun içində türpənk yığırdıq. Deyirdi kimin, sonra sayırdıq kim çox yığıb. Bir-bir sayırdıq onları. Bilirsən, inanırsınız. O qədər, bax, o anlar bu dəqiqə gəlir gözümün qabağına, o dərdiyimiz o yolotu, o türpənk, onun hətta ətri də burnuma gəlir bu dəqiqə. O qədər gözəl xatirələrim var onun haqqında. Allah ona rəhmət eləsin. Nə bilim, valla, o qədər xatirələr var ki, efir vaxtına sığmaz onu danışım. Bir dənə onu bilirəm ki, Səyad itirdik, aşıq sənətində çox şey itirdik. Yeri cənnət olsun. Yeri nurla dolsun. Allah rəhmət eləsin. Qalanlara da can sağlığı. Təşəkkür edirəm. Təşəkkür. Allah sizləri qorusun. Bəli, biz sağlığında qiymət verin insanlara. Vaxtında dövr, hansı ki sağ vaxtı insanlara qiymət vermək lazımdır. Belə. Reklamlardan sonra burada əvəz tamaşaçılar. Təşəkkür ansamblımız və istərdim elə ansamblımızda Nazim müəllim. Bəli, o gözəl musiqilərimizi təqdim eləsin. Bugünkü xoşovqat verişində mərhum sənətkarımız Aşıq Səyad Pənahovu yad edir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Namiq müəllim, təşəkkür edirəm sizə də. Yəni kanalın rəhbərliyinə ki, bu şəraiti biz üçün, xalqımız üçün biz dərçin yaradıb. Birinci qonaqlarımızı qarşılamaq üzr istəyirəm, salamlamaq istəyirəm. Fərhad əmni, Ulduz xanım ustadımız. Ulduz xanımı, əlbəttə ki, Ulduz xanımı feyziyab olduq bugünləri. Gözəl bir səs eşitdik. Şamo müəllimi, cavanlığım Şamo müəllimin yanında keçib, toylarda keçib. Musa müəllimi. Təşəkkür. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Qısa biraz vaxtımız azdır. Bəli, Sadiq qardaşımız. Sadiq Masallı, mənim tələbəm. Bəli, Masallı. Qarmonda Fuad. Rauf, gözəl piyanoçu, aranjmançı. Gəncəli nağarada. Udanikdə Abbas. İnsan orkestrdəki bəli, xəyal. Bugün salamlamaq istəyirəm Lökbatan qəsəbəsinin, Qobu qəsəbəsinin. Bütün Azərbaycanı salamlayıram. Həkim Sevda xanımı. Ad günüdür. Bir də həkim Heybət qardaşımı. Bayramları ilə təbrik edirəm. Bayramlarını təbrik etsin. Və səs telefonumuz Elsin qardaşımız. Təşəkkür. Təbii ki, canlı efirdə danışmaq biraz çox çətin bir işdir. İndi kimi dəvət edək? Mən Namiq bəy həmişə demişəm ki, Allah heç bir evi, heç bir ailəni başsız, böyüksüz eləməsin, axsaqqalsız eləməsin. Amin. İstərdim bizim sizin böyüyümüz, ustadınız, bizim də elə
verilişimizin böyüyü olan Aqsaqqalımız Fərhad müəllimi dəvət edirəm. 100 il keçsə də qocalmaz. Dağlar oğlu Aşıq Fərhad. Sirdaşıdır telli sazı, çalır 72 avazı. Nə çox sevir bahar yazı Dağlar oğlu Aşıq Fərhad. Şair İlfaq o yerlərdə adı əzbərdir dillərdə. Bülbüldü gönçə güllərdə. Dağlar oğlu Aşıq Fərhad. Buyur ustad, gəl meydana. Ustaddan da gözəl bir nəğmə, bir aşıq havası eşidək. Biz Gədəbəyin Əmrəsanı kəndindənik. Beşikdə laylamı çalıb o yerlər, özümdən xəbərsiz uşaqlığımı könlümü əlimdən alıb o yerlər. Şair daha nə edib o yerlər dedi, ağır şərliyinə deyim ki, şad olun. Müqəddəsdir Quran can kimi, ürəyim titrəyir əl vuran kimi, quş öz balasını uçuran kimi məni də arana salıb o yerlər. Həsrət baxmağa yollara, elə
həçdə təsirat baxmaq ələ yollara ay rəyini istəyirsən ay xudara ay ol rəyini istəyirsən ay xudara gəl palada bundan çıxay Çalamalay, ayla gedəmalay, ay bala Gördü kim qalbəy o yerlə Elə həsrət həsrət, baxma yollara Ürəyin istəyir, gəl, axtar, ara Sən Polad oğlunla çıxaq dağlara Elə gördüyün kimi qalıb o yerlə Aşıq Səyada da, Polad oğluna da Allah rəhmət eləsin, sağ olun. Bir Polad oğlunun qardaşı bizim bir dostumuz, yəni babamız mən dedim, 82 yaşında bir adını unutdum, veriş reklam arası zəh vurmuşdu, sizləri salamlayırdı. Göygör rayonunda yaşayır, Rəşit Polad oğlunun qardaşı, böyük qardaşı orada yaşayır. Hüseyin müəllim. Hüseyin müəllim elə salamlayır, dedi ki, orada nə gözəl insanlar var, sizləri salamlayır. Biz varın. Çox sağ olun. Varın. Şama müəllim. Əzizimiz, sizdən gözəl bir nəğmə işləyək. Canlı bir Şamoy Səyibdən də bir gözəl nəğmə. Oxumaq üçün o mikrofon danışmaq üçün bu. Buyurun. Buyurun Şamoy müəllim. Allah sizləri qorusun. Aşıq Fərad, bu gözəl ağır şəhərli havası üçün təşəkkür eləyirəm. Elə əsl burada Ulduz xanım da, Musa müəllim də elə belə söhbət əsnasında belə danışdıq ki, elə Klassik hava belə çalınmalıdır, belə ev olunmalıdır və belə oxunmalıdır. Bəli. Bir daha alqışlayırıq sizi. Hə. Sağ olun. İndi belə bir əziz gündə, indi bayram Bəli. Əhval ruhiyyəsinə gəlib çatmışıq, az qalıb bayramımıza. İstəyirəm bir gözəl ansambl. Ansambl varsa demək, Kamoy sahib harada var demək, canlı oxumaq olmalıdır. Bəli, bəli. Canlı oxumasam, əlbəttə indi... musiqi sevərlər deyəcək, ansambl var Şamı müəllim, nə əzəb görən canlı oxumadı Aldıs xanım. Bəli, bəli. İndi mənim ifa elədiyim Gədəbəy mahnısı da ora daxil olmaqla bir papuri ifa eləyəcəm. Əlbəttə Ələkbər Tağıyevin yadıma düşdü mahnısı. Bir də Musa müəllimin sözlərinə mənim oxuduğum Dillər əzbər olan Gədəbəy mahnısını oxuyacağım. Əvvəlində də bir rəhməti İlyas müəllimin o sözlərindən biraz oxusam, bəli. Bəli. Mənə elə gəlir ki, onu da anmış oluruq. Allah rəhmət eləsin şair qardaşıma da. Allah sizlərə olsun. Ansambldan xahiş eləyək. Məni müşayiət eləsinlər. Nazim qardaşım, mənim üçün yaxşı bir şur gəzişməsi. Dələrini, dərənin
Hər kəs bu yerlərdən olub sahalı dilinə dilinə dəyibsə bir qaşıq balı söyləyən dolansa bütün mahalı dərdlərin dəvası Gədəbəydədir. Ay gəli kəralı, ay balam, ay balam, ay balam, ay balam çəkilən zillər gözəlləmələr ay ıldız xanım səçələ barmaqla ay aşıq fərhat vurulan güllər gələ ay Musa müəllim sarı tel havası Gədəbəydədir. İlyasım el üçün qaynayır qanım yo yo qanım, elsiz kimə gərək şeirim dastanım bu bərli bəhərli Azərbaycanım bu bərli bəhərli Azərbaycanım bir kiçik parçası Gədəbəydədir. Ay aman aman başına döndüyüm gül üzlü donam ömrümün ilk çağı yadıma düşdü. Başına döndüyüm gül üzlü donam ömrümün ilk çağı yadıma düşdü. Şairler vətəni bizim tərəflər şairler vətəni bizim tərəflər tərlanlar oylağı yadıma düşdü. Yadıma düştü. Sen bizim ellerin ruhuna bir bala, bizden eller süreceğiz bala. Sen bizim ellerin ruhuna bir bala, bizden incimeni süreceğiz bala. Nişanlı kızlar görüşten kava. Yadıma düştü. Şair nə yazdı, qoynumda qumrular götür Gədəbəy. Aşıq nə oxudu, şair nə yazdı, qoynumda qumrular götür Gədəbəy. Şənin əyüstəri desəm də yazdı, azalmaz bu hürmət xətir Gədəbəy. Şənin əyüstəri desəm də yazdı, azalmaz bu hürmət xətir Gədəbəy. Musa günahkardır sənin qarşında, ona nur vaxtlıdır qaradaşında. Musa günahkardır sənin qarşında, ona nur vaxtlıdır qaradaşında. Ayana durub dağlar başında, bizi ayağına gətir Gədəbəy. Ayana durub dağlar başında, məni ayağına gətir Gədəbəy. Qar yağdı yenə də ağardı saçın, gəlsin ürəyimə hər ağrın adı. Müzik
gətir gədəbəy, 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 mənim urazıma yetir gədəbəy, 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 mənim urazıma yetir gədəbəy, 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 mənim urazıma yetir gədəbəy. Eşq olsun, can gədəbəy. O gədəbəy deyən dilləriniz quzu-quzu kəsin, var olun. Musa müəllim, siz də sağ olun ki, bax, belə gözəl şeir yazmışsınız. Şaman müəllimin səsi də baldır da. Gədəbəyin elə bil o dağlarında o ramkadan bal süzülür. O səs. Şaman müəllim özü bəstələyib. Var olsun, Şaman müəllim, Allah sizləri qorusun. Evet, sağ olun, Musa müəllim, var olun. Ulduz xanım, Allah sizləri qorusun. Ustad Aşıq Fərhad, Allah sizləri qorusun. Lider TV-nin rəhbərinə dərin təşəkkürümü bildirirəm ki, bax bizlər üçün belə bir şərait yaradıblar. Var olsunlar. Və sonunda əziz tamaşaçılar, yenə ustadımıza Allah Aşıq Səyyədə rəhmət eləsin. Sizlərə can sağlığı. Bugünkü verişimiz Gədəbəyimizə həsr oldu. Bugünkü verişi Gədəbəyə həsr elədim mən. Gədəbəyin böyük ustadı Aşıq Səyyəd Pənahova həsr etdim. Və siz də sağ olun ki, mənim sözümü yerə salmadınız, gəldiniz və burada gözəl bir tarixi bir efir oldu. Bu efir mən bilirəm ki, bax bayaqdan telefonun İran, Turan, hər bir yerdən, dünyanın bir çox yerindən zəhərlər gəlir. Təbii ki, mən efirdəyəm, cavab verə bilmirəm. Var olun, hər birinizə dərin təşəkkürümü bildirirəm. Allah sizləri qorusun. Sonunda mən istərdim ki, bir dübeyti havası üstündə mən if edim və siz də istəsəniz qoşula bilərsiniz Şamun müəllim və Ulduz xanım dübeytin üstündə. Var, bəli, iki mikrofon var.
olun, var olun, əziz tamaşaçılar. Sizlər də sağ olun. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun.